İsmaila bazarında rayon baytarlıq idarəsi və gigiyena və epidemiologiya mərkəzi birgə reyd keçirib. Reyd zamanı ət və ət məhsullarının satışında sanitariya qaydalarına riayət edilib-edilməməsi yoxlanılıb. Bir neçə qanun pozuntusuna rast gəlinib. Heyvanların dəri və iç orqanlarının yerdə, antisanitar şəraitdə saxlanması aşkar edilib və bu məhsulun satışının qarşısı alınıb. Bu kimi hallara qarşı müvafiq tədbirlər görülüb. Elə ətlər gəlir ki, biz heyvanlar kəsilib gəlir ki, onlar yararsız halda, nəinki yararsız halda, insan yeməyinə tam yararsız olduğu üçün biz onları axtlaşdırırıq, keyfiyyətsiz hissəsini və yaxud da ki, tam şəkildə məhv edirik. Bütün avadanlıqlarla təşkil olunmuşuq, heç bir çətinliyimiz yoxdur, ona görə də üzümüz ağdır. Bazarda satışa çıxarılan bütün ət və ət məhsullarından nümunələr götürülür və tərkibi sanitar-epidemiologiya laboratoriyasında yoxlanılır. Bugünə dək rayon ərazisində mənşəyi bəlli olmayan heyvan ətinin satışı ilə bağlı yalnız bir fakt aşkar edilib. Həmin ətin satışına qadağa tətbiq edilib. Məhsulun sahibi barədə isə inzibati qaydada akt tərtib olunub. Aşkar olunan digər bir fakt isə xəstəliklə bağlı olub. Əgərlərimə pul verirəmsə, lazımı qaydada yaxşısın alarım da. Onlara, elə adamlara nifrət edir, əlbət ki, olmaz. Hər cür ağıla gələn yararsız heyvanları gətirib vermək dürüst düzgündür. Qeyd edək ki, rayonda yerli məhsul ehtiyacı tam ödəyir və buna görə də ətraf rayonlardan ətin gətirilməsinə ehtiyac qalmır. Satışa da yalnız yerli fermerlərin bəslədiyi heyvan ətləri çıxarılır. Sevda Rəsulqızı, Səadət Rəhimova, İsmayıllı.